Tamam abi. Biz hal-hazırda düşmənlə bilavasitə təmas vəziyyətində səncərlərdə döyüşürük. Qəfil təxribat törədən düşmənə qarşı hər an müşahidəni gücləndirmişik və heç bir zaman imkan vermərik ki, düşmən bir addım olsun Azərbaycan torpaqlarına ayaq açsın. Çox sağ olsun, Türkiyə bizə qardaş devlet olduğu kimi də davam edir. Hal-hazırda Türkiyə bizimlə qardaş devletdir. Bu döyüşlərdə də Türk xalqı bizə böyük, istər mənəvi baxımdan, istər psixoloji baxımdan böyük kömək oldu, dəstək mesajları gəldi. Biz çox sağ olsunlar, öz minnətdarlığımızı bildiririk hamısı.